Qaragöl ətrafındakı sərhədlə bağlı danışıqlar başa çatıb. Azərbaycan və Ermənistan razılığa gəliblər. Müxtəlif erməni mənbələri razılaşma ilə bağlı bəzi məqamlar yayımlayır. Azərbaycan Ermənistanın tələb etdiyi formada tamamilə geri çəkilməyib. Qaragöl istiqamətində irəlilədiyi 3,5 km məsafədən 1,5 km məsafəyə qədər geri çəkilib. 1,5 km əraziyə sərhəd xətti və neytral bölgə də daxil ediləcək. Bu ərazi boyunca Azərbaycan və Ermənistan hər biri 4 post quracaq. Postlarda ağır zirehli texnika olmayacaq. Sərhəddə yalnız yüngül silahlarla təchiz olunmuş nizami ordu dayanacaq. Vardenis və Gegarkunik istiqamətində isə sərhədlə bağlı hələlik razılıq olmayıb. Erməni mənbələrin iddia etdiyi razılaşma belədir. Razılaşma ilə bağlı ən maraqlı şərki Praparak nəşri yazdığı deyilir. Azərbaycan hər dəfə 3 kilometr irəliləsə, sonra 1 kilometr geri çəkilsə, Ermənistandan heç nə qalmayacaq, nəşir yazır. Qeyd edək ki, hər iki tərəfdən heç bir rəsmi məlumat olmasa da, bundan öncə dirçələn Ermənistan partiyasının sədri Vaqa Akopyan hər iki tərəfin Qaragöldə üzbəüz 4 post quracağı haqqında razılaşma əldə olunduğunu yazmışdı.